Baş sponsor Berkti. Hususi sponsorlar Predo Baby Azerbaycan. Final çayları. Sponsorlar bizim tarla mürebbeleri. Dünya Estetik Klinikası. Üç Küncü Restoranı takdim edir. Daha çok lezzet. Daha çok heyecan. Daha çok eğlence için. Berkti, içmelisin. Bayram gelir, çalır sazın çalır tarım, gülür eller güler. Gülür gülür elim gülür, gülür ezer diyarım. Çalır sazın çalır tarım, gülür eller güler. Azerbaycan gülür, Azerbaycan gülür, eller gülür. Hemişe gülsün, hemişe xoşbəxt olsun, həmişə xoş sabahları açılsın. Bəli, bahar qoxulu və bayram abuhalalı qonağın qonağı verilişində yenə xoş gördük sizi, əziz televiziya tamaşaçıları. Bu günlərində biri-birindən gözəl və özəl qonaqlarımız var. Ona görə də cəld yuxudan oyanmışsınız da, evdə yatan varsa neynəsinlər? Tez o yatanları. Onları da oyatsınlar. Oyadın. Onları oyadana qədər çaydanı da qoyursunuz sobanın üstünə ki, qəşən səhər süfrəsi hazırlayın. Çünki burada bizdə səhər süfrəsini görəndə siz də iştaha gələcəksiniz. Hə. Özünüzü bizimlə burada kimi hiss edin. Süfrəni açın, oturun, baxın, feyziyab olun. Biz isə gedək qonaqlarımızı qarşılamağa. Çox yaxşı qonaqlarımız var, qonaqların qonağı da yaxşıdır. Bəli, getdik. Havaya baxın, havanın gözəlliyinə. Yazdı, bilinir ki yazdı, sevirəm də yazdı. Bəli. Həsrət, qonaqlarımız kimlərdir? Mən bir tapmaza deyim tapda. Hə, bax, deyir ki, Məcnunun kim olur? Leylisi. Leylisi. Əslinin kim olur? Kərəmi. Kərəmi. Bəs indi mən sənə sual verəm, bizim şovbizdə Musa müəllimin kimi var? Musa müəllimin tərhanəsi. Tərhanəsi, bəli. Bizim gözəl sənətkarımız bugün qonağımızdır. Xoş gəliblər, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz, səfa gətirdiniz. Yenə də sabahınız xeyir. Yenə də gəlin bura, zəhmət olmasa. Oy, oy. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Başa düşmürəm, gəlmişəm bugün sənin saç başını az. Ay qız, mənə nə qədər yamsı? Fikir ver, fikir ver. O qədər məni yamsılayıb ki, uşaq olub tərhanə qonuram. Tərhanə bir, tərhanə iki. Tərhanə bir, tərhanə. Mənə valla yazırlar ki, xəyalə sən tərhanənin özünə tərhanədən çox oxşuyursan. O dərəcə. Xoş gəlmisiniz. Xoş bulduq. Gəldiniz, həqiqətən bizə şərəf verdiniz. Biz sizi görmək çox şadıq. Sağ olun. Və bir dənə mənim populyar bir sualım vardı. Səhər yemək yemisiniz bu səhərdə? Əlbəttə. Yatız, bəs biz axı deyib sizi səhər masasına dəvət eləyirik. Var, yenə yeyərik. Hə, lan, yeyimcilik. Onda bir keçək. Maşallah. Onda deyirəm, çörəyimiz soğumamış, isti-isti. Keçək masamızı başlayın. Getdi. Buyurun, zəhmət olsun. Əsas odur ki. Buyurun. Gerək yiyək. Əcəb mehribandılar. Maşallah. Onu da deyim ki, qonağımız büyük çoxdur. Bir balaca rast xodum var bir dənə. Ev yox, görə nə arıq. Üstümüzdən əsdi külək, üstümüzdən əsdi küləşən şərəfat şirin kələk. Biz mehriban ailəyik, biz mehriban ailəsiz. Gəl olsa dəfiyyət külək. Biz mehriban ailəyik, biz mehriban ailəyik. Gəlin dosta bekleyin gülər. Təşəkkürlər, Mirzəlan. Sağ ol. Həqiqətən də dostlar, yığışmışıq biz. Deyib gülməyə. Bu günlərim gözəl bir mehriban ailə qonağımızdır. Xoş gəlmişsiniz.
Hoş gəlmişsin. Bəli, bu göz ailəm deyəcəyik də, güləcəyik də xəyələ. Bəli, mən biləyəm. Hələ ola bilsin ki, hələ səndən gül var idi, saç yonundan oldu. Mən siz qapıda xəbərdarlıq var idi. Ona dedi, xəbərdarlıq var idi. İndi mən elə bayaqdan... Biz səliqəli xanımlarıq, saç yolu eləyən oxşuyuruq. Yox, mən bayaqdan baxıram, yığıram elə üzüyünə, qolbağına, paltarına. Görüm, nəyə edəcəyiniz. Mən bir söz deyim. Parodi elə-elə bilə-bir oxşayırsan Tərənə xanım. Bəli, gələn kimi dedim. Bir dənə qaldım mən. Mən də Musaməmi oxşasam, bəlkə bir duet eləyər, yeni duet. Duet ortağım var da, mani olma şimdi. Bir balaz arıqlamaq lazımdır, bir də saçı ağartmaq lazımdır. Yox, bəhçə. Arıqlayıb... Burnun başında bir oxşayıram. Burnu oxşayır, Musaməmi də burnu oxşayır. Arıqlamağı eləyərəm. Saçı da qaldım Musaməmi, öz amca deyim, saçım ağabbaqdır. Dəmir kasa qoymuşam, nolqıq. Qara nolqıq. Nolqıq nədir? Nolqıq krasqa var. Krasqanın kodu deyirlər də, onu da mənə anam deyir. Deyəm, abla, nolqıq qoy, onu da bilinmir. Təcrübə sözün deyir. Biz birazdan bilirəm, maraqlı söhbətlərimiz olacaq, hələ isti yeməklər də gələcək, nuş eləyəcəksiniz. Amma veriliş başlayan kimi bir Tərani xanımdan, Musa müəllimdən bir qəşək. Öyrəşmişəm ya, o qədər parodiyada birinci Tərani xanımın adını demişəm ki, burada da birinci Tərani xanım deyirəm. Qoxmayın, hər yerdə birinci Tərani deyirəm. Doğrudan. Valla, nədirsə belə birinci mənim adını çəkildə. Instagram səhifəsə Tərani Musadır. Musa müəllim o qədər centilmen də olacaq həyətdə, heç vaxt onun kapizini eləməz Musa müəllim başımızın üstündə taz kimi gəzdiririk. Ona görə də elə gözə bir ifa alırıq biz kimdən, Tərana xanımdan, bir də Musa müəllimdən. Özü də bilirsiniz. Xəyaləsiz olmaz. Olmaz. Sevənlər inciməsin. Xəyalə, onu o qədər oxumusan ki, da oca o xeyir olar. Əzbər bilirəm. Gördünüz. Deməli, Müşviqə deyirəm ki, ay Müşviq, Musanı yamsulayan da beli vəyini deyil. Beli, mən beli oxumuram. Yox, beli vəyini, özü əylidir deyil. Beli vəyini deyil. Həqiqətən də dəyərli tamaşacağımız heç kim bizdən inciməsin, bizdən də yoxdur, elə bizim verilişimizdə də yoxdur. Mən bunu açıq deyirəm, belə hodri meydan. Xoş gəlib Müşvi qardaşımdan, gözəl mənim sənətkar qardaşım, xoş gəlmişsən. Şərəf vermişsən. Müşvi müəllim dinəm. Siz bir səs ki, Musa müəllim ki. Musa müəllim ki. Müşviq sağ olsun, biz onu yoldan saxlamışıq da, yəni gedirdi. Ailəvi rayona gedirdi, bizə görə gəlib ki, paradiyyəsin, sağ olsun. Amma qorxa Hə, biraz qorxa-qorxa. İçəri girəndə üzünün rəngi də pencəyi rəngi idi ki, Musa müəllim məni bugün döyəcək. Musa müəllim, mən sizi çox istəyirəm. Bəli, biz də sizi çox istəyirəm. Çayımız da gəldi, Musa müəllim bəqdən deyir çay-çay. Çayımız da dostlar finaldandır. Final Ultra Early Grey. Süfrəmizin bəzəyi final çaya təşəkkürümüzü bildiririk. Və nuş eləyin, bizim səhər yeməyimizdə bir üstə Tərənə xanım, Musa müəllim. Çox gözəldir. Dəyərli qonaqlarımız hamısı sizə aiddir. Nuş eləyin, yeyə, amma bir söz deyim də, qulağınız bizdə olsun. Hə, bir də ki, özləri də tanışsınlar. Qonaqlarımız həm söhbətçi olanda bizim özümüzə də. Tanışaqlar, Tərənə xanım. Mən inanıram ki, bax, bu günə qədər getdi veriliş, kimlər çəkmişsiniz, bilmirəm. Yəni ki, ona bilirsiniz də, vaxt lazımdır oturub hamısına baxmaq üçün. Mütləq. Bir neçəsini görmüşük, amma indən sonra veriliş tamam abu havasını dəyişəcək. Daha yaxşı olacaq. Çünki burada iki Tərənə var, iki Musa var. Deyirəm elə, bizdə rahat arzu tuta bilərik ürəyimizdə. İki Tərənə, iki Musa ortasında arzu tutursan. İki Tərənə, iki Musa demişkən, tamaşaçılara da çox maraqlıdır. İndi biz burada zarafata deyirik ki, saçmı yolacaq, Musa müəllim döyəcək. Tamaşaçılar elə öz dilinizdən eşitsin. Necə münasibət göstərirsiniz? Necə reaksiya verirsiniz? Yəni, mən çox izləyirəm sizi. Əsas da sənin canın yanmasın. Sən, o, Vasifədə, o, Vasifədə. Hər gün mənə göndərirlər. Xəyaləni hər gün mənə göndərirlər ki, necə olub ki, bu əvvəl başqa cür idi, get-gedə sənə oxşuyur. Deyirəm o qədər ki, məni qoynumu çıxardıb, yamsılayıb məni. İnanırsınız, mahnı da eşidirəm sizə, sizin mahnınız harada səslənirsiniz, özümdən asılı olmur. Rulda əmi maşı sürəm, mahnının səsi yəni buyurmuyor. Ardın imkan alırsan. Qəşəkdir, yəni bəyənirik. Bəyənirik, sağ olun. Yox, sən mənə linki göndərmişdin də keçən dəfə, mən də dedim ki, buyurun, oynayın. Əsas odur ki, sizdən əvvəl də bizi parodiya eləmişdilər, indi siz də eləyirsiniz. Əsas odur ki, reyting götürürsünüz, eləyin də, icazə verəm canlarına. Canım mənim. Amma burada deyil, amma mi yox. Əsas odur ki... Bəli. Yox, Tərənə xanım özü də təklif edir ki, hətta mənə deyim, mən paltar verim dəst olaraq, yəni çölə... Daşa divara düşüb paltar axtarmayın, elə verir, öz paltarlarınızdan geyinir. Mən inanıram ki, uğurlu alınır sizdə bu, uğurlu alınır. Ona görə də təkrar-təkrar Musa ilə Tərənəni parodiya edirsiniz ki,
daha da uğurlu alınsın. Sizə uğurlar. Çox sağ olun. Çox sağ olun. Bəs Musa müəllim, Musa müəllim necə baxanda? Mən də gözəl, mən də. Doğrudan. Amma Müşfiqin bir dənə belini qırıb biraz düzəltmək lazımdır. Bu balaca, hə. Bu balaca belinin əksini. Balaca gördün onu. Musa müəllim şahdır yanı. Hər gözün xətirini istəyirəm. Öpürəm sizi. Çox sağ olun. Sizə də bu, necə deyim, həyat yolculuğunda belə, sənət yolculuğunda uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Mən bir şeyim, mən dəyəli tanışsanız fikir verdi. Həm orijinal Musa müəllimlə Təna xanımın paltarlarında da bir kombinə var. Kombinə var. Kitayski versiyada da kombinə var. Bəli. Biz kitayski aldıq, hə? Bəli. O kombinə ki, siz göstərmişsiniz, sizə hal olsun. Bəli. Göstərin, biz kitayski deyirik. Oxu, gəl. Buyur, buyur, canım mənim, buyur. Səninlə, sənin şərəfi istəyirəm oxuyum. Sən başda onunla. Yox, sən başda, mən sənin otuva tonuva düşüm. Mən yolumda dağdan aşıb çay oldum. Ay Allah, yuxarı götürdün. Yox, çox. Mən yolumda dağdan aşdım çay oldum. Qaranlıqda şəmdən ötürü ay oldum. Üşüyürdün, qışda sənə yay oldum. Söylə görün, sən mənim üçün neylədin, neylədin, neylədin. Söylə görün, sən mənim üçün neylədin. Deyirəm ki, vallahi billahi, ayaqqablarımızı geyindilər yeriyə bilmək. Yarı yolda yıxıldılar. Bu qəni deyil ya, bu qəni deyil. Müsa müəllim. Yıxıldılar, Amami yol. Amami porte morte zorte piol. Pəlpətörün cincini. Divije. Görürsən, Müşrik, deyirəm Musa müəllim olmaq çətindir. Müsa müəllim, sübət eləyəmədim sözləri əzbərməyəm. Örgədərəm, yeri yox. Örgədərəm, dəqiq o. Birinci bir divizyon eləyəm. Əsas odur ki, gözəl aktorluq hesabı bacarılır. Tərcüməsidir. Musa müəllim, hansı dildədir o? İspan dilində, hə, bu tərcüməsini oxudur. Əsas odur ki, aktorluğunuzu yaxşı eləyirsiniz. Aktorluğu yaxşı eləyirsiniz, aktrisalığınızı. Çox sağ olun. Çox yaxşı eləyirsiniz. Mükəmməl. Müğənni deyilik də, bizdən də bu qədər. Çox adam, çox tamaşaçı, çox tamaşaçı, az yox, çox tamaşaçı başa düşmür ki, insanları parodiya eləmək gözəl bir şeydir. Bəli. Valla, əvvəllər bilirsiniz ki, bundan qabaq keveyn olub ki, bizim, yəni, prezidentimizi, yəni, böyük-böyük insanların parodiyasını eləyiblər. Bu heç də pis şey deyil. İnsanlar var ki, bunu başa düşmürlər. Deyirlər ki, aa, görürsən, niyə icazə verirsən ki, o parodiya eləyir, dürməcəb eləyir. Kimisə parodiya eləyirsənsə, deməli o adam var. Bəli. O adam sevilir. Tanımayan bir adamı niyə parodiya eləyirsən, heç kim tanımırsa o adamı. Bəli, düzdür. Deməli, bunu bir dəfə parodiya eləyir, sevildi. Sarı pencəyin hanı. Birazdan geyim gələcəm. O da mən sarı geyinəndə geyinəm. Bu nə var ki? Həm də insan sevdiyi insan. Yox, sevildilər. Doğrudan sevildilər. Bəli. Doğrudan da. Yəni, bilsən nəyə görə sevilməsələr, hamı kəsib oranı atır mənə. Bax buna. Gör, necə özünü sənə oxşadıb bu. Necə oxşuyur. Hamı baxır. Dedim, hə, mənim qızımdır. Qoy oxsun. Sevilirsiniz. Allah həmişə sevilir. Qızım demişkən, Təna xanım. Qızım demişkən, elə hüzmət də istədim. Qızınız da buradadır. Salamını edir. Nəsə susur bu günlərim. Dil otu yemiş, o qədər danışdıq. Qumral, xoş gördü. Həyat yoldaşı da buradadır. Təşəkkür edirəm. Kürəkənimiz də buradadır. Amma xanımı körpə uşaqlandır deyə gələ bilmədi. Və sevgim də gələcəkdir. Sevgimi də dəstən zəkdəbdən. Deyirlər, böyüklər danışanda kiçiklər susar. Mən ona görə bayaqdan sizə qulaq asıram və çox maraqlıdır. Mən də hər birinizə uğurlar arzu edirəm. Təbii ki, həm sizin komedi xanada, yəni yolunuz uğurlar, açıq olsun. Amma biz Qumral da parodiya eləmişdik. Bəli, mən də etmişsiniz, çox bəyənmişəm. Deyiminə qədər birə bir. Və həm də verilişinizə xeyirli olsun deyirəm və bizi izləyən sizin izləyicilərinizi, ekrana qarşısında oturan izləyicilərimizi salamlayıram. Çox sağ olun, təşəkkür edirik ki, bizi də dəvət etmişsiniz bu gözəl, maraqlı verilişinizə. Çox xoş oldu bizim üçün də. Qumral, bəs sən özü bir görəndə
Farid Cavid görəndə. Mən bir dənə gördüm ki, rəydə yazmışdın, onu özüm oxumuşdun ki, ay da geyimimi də tapıblar. O idman stilində. Baxmışdınız. Mənə çox ləzzət elədi şəxsən. Mən də elə anam kimi razıyam. Yəni niyə də yox, niyə də olmasın? Məs deməli biz sizə gör nə qədər xoş gəlmişiksə o necə deyim biz maraqlı gəlmişiz. Hə, maraqlı hə, gəlib ki, siz də bizi parod etdiniz. Burada heç bir şey yoxdur. Kürəkən özün gördümü? Gördüm, gördüm. Görəndə biraz nə bilim yaxşı qarşılamadım düzün deyim. Amma sonradan özü necə deyim, dedim, qardaş al. Öyrəşdim. Bir dənə yaxşı qarşıladım. Öyrəşdim. Xeyr amma öyrəşdim. Dedim, necə deyim, ardı niyə yoxdur? Sonra gəlsin də. Hə, bunu bir dəfə də. Ya Musa mənim parodiyadan danışdıq. Salamlamadı. Salamlamadıq tamaşaçılarımızı. Hə, biz qapıda gələndə salamladıq amma. Novruz mart ayı, Novruz bayramları. Bayramları. 8 martla həm də Novruz bayramının əhatələnmiş bir aydı. Həm də qızımın adı. Mən bütün Azərbaycan xalqımızı, Türk dünyamızı, o taylı bu taylı Azərbaycan xalqımızı salamlayıram. İstədiyə. Allah nə qədər gözəl günlər, xoş günlər var xalqımıza, bütün Türk dünyamıza qismət eləsin. Amin. Nə qədər ağrı, acılar, ailə dillərimiz var, hamısı arxada qalsın. Amin. Bundan sonra bütün Türk dünyamıza, bütün Turan dövlətimizə, bütün Azərbaycan xalqımıza, müsəlman xalqlarımıza Allah həmişə gözəl günlər nəsib eləsin inşallah. Allah dünyamızı salamat eləsin. Amin. Valla o qədər daşqınlar, sellər, zəlzələlər. Nələrdən keçdi. Bəli. Yəni bu da bir imtahandır Allah Taala tərəfindən. O imtahandan da gözəl keçmək lazımdır. Bəli. Amin inşallah. Allah xalqımızı, millətimizi qorusun. Bir daha bayramlarda mübarək olsun. Mən üzr istəyirəm bir dəqiqə. Üzr istəyirəm. Sən üzr istədiyin yerdə deyəm, mən də bir salamlayım. Ha, yaxşı. Mən də salamlayıram. İzləyicimizi. Tərənə danışacağım mən. Tamaşaçılarımızı buradan salamlayıram. Buradan belə öpücük göndərirəm. Uğurlu olsun verilişiniz deyirəm. Və öpürəm bütün bizi izləyiciləri. Var olun. İzləyənləri. Öpürəm, bağırma basın. Sənə icazə versin, danışayım. O da beyni düzəlsin. Musa müəllim Lənkəranda beh götürür, bugün toyda olmalı idi. Nisim ver işlədi, gedəmir. Olar mən tərbəlim yavaş yavaş. 100%. Mən toy aparmalıyam. Yolda amamiyə onun sözlərini örgən. Gözəlin zəmanədə sevimsə... Bizdə bil yoxdur. Bil yoxdur sizdə. Belinə qoymağa. Belinə qoyacağım, durdur. Mən yolda qoyacağım nə var. Musa müəllim zəynəşərdir. Musa müəllim gedə bilmədiyi toylara. İnşallah, inşallah. Ay, hoş sözün canım aldı. Alə, alə. Baxışın könlümü ona saldı yar, baxışın könlümü ona saldı yar. Niyə bəs sən məndən üz döndərdin yar? Niyə bəs sən məndən üz döndərdin yar? Baxışın könlümü ona saldı yar, baxışın könlümü İkinci kürəkən. Bəli. Bəli. Buyur. Kürəkən nə birincisi, nə ikincisi? Hə, sağ olun. Mən də efir vasitəsilə salamlayıram tamaşaçılarımızı. Sizə təşəkkürümü bildirirəm dəvətiniz üçün. Bizim ailəni dəvət eləmişsiniz. Nə demək? Bayram münasibətilə, Novruz bayramı münasibətilə təbrik edirəm bütün Azərbaycan xalqını. Mir Hüseyn Əsədullayev, tar ifadçısıyam, prezident təqaüdçüsüyəm. 10 ildən artıqdır pedaqoji fəaliyyətim var, yəni tələbələrim var, müəllim çalışıram. Neçə yaşın var? 32. 32 yaşında müəllim. Həqiqətən çox gözəl bir işləmək üçün. 10 ildir işləyir, 32 yaşında. 10 ildən artıq müəllim işləyir. Ay, maşallah. Tələbələr arasında özvə çatan var. Görsədiniz. Öyrənirlər, öyrənir. Əsas odur, maraq var. Yaxşı, bir sual verəcəm. Mənim üçün həmişə sirr qalıb o. Həqiqətən müəllim hər şeyi öyrətmir tələbəyə, düz sözdür, yoxsa... Elə bir dənə nəsə şey saxlayır. Nəsə saxlayır da, yüngül var, ondan fərqlənsin. Yox, təbii ki, müəyyən şeylər var, hər şeyi tələbəyə öyrətmək olmaz. Elə bir şeylər var.
Ama elə tələbə var, müəllim istəyir art, canından artığını ona öyrətsin ki, sən, çünki istedad var. Yaşa. Əziyyət çəkir ona görə. Yaşa. Mən istəyirəm elə kürəkəni eşitdik. Tənər xanım, sizə bir sual verim də, söz açmışam. Kürəkəndən arasında fərq qoyursunuz, diqqətdə, məhəbbətdə, eşitdə. Ən çox, deyir, yaxşı kürəkən oğul kimidir. Yaxşı kürəkən oldusa, deməli, bir oğul qazandın. Bəli. Bu kürəkənlər sizə oğul qazandırıb, yoxsa necə? Yox, ümumiyyətcə, mən yəni, ailədə heç kimə fərq qoymuram. Mənim elə uşaqlarımdır bunlar. Maşallah. Hə. Öz uşaqlarımdır. Yəni, mən bunlara heç indiyə kimi hiss eləməmişəm ki, bunlar mənim kürəkənlərimdir. Elə bir ki, elə ailədən biridirlər. Niyə? Çünki bizi elə ailəyə girən kimi, girməmişdən də əvvəl bizi izləyiblər, bizi tanıyıblar. Ondan sonra gəlib bizim ailədən qız alıblar. Ona görə də elə bir ki, elə biz doğma olmuşuq. Çünki ailələrimiz də bir-biri ilə uyğundur. Hüseyin müəllimin atası da müəllimdir. Tarzəndir, gözəl Tarzən. Murtuz müəllim. Murtuz müəllim, salamlıyıdır. Yəni, ümumiyyətcə, Murtuz müəllimin elə şəcərəsi. Nəsil kök hamısı musiqiçidirlər. Yəni, bizim ailəmiz elə bir ailədir ki, qıraqdan biri qonaq da gəlsə, o qədər onu belə özümüzünküləşdiririk. Və görsünüz, bayaqdan gəldik, girdik bura. Mən oturmuşdum. Görüm, hansı var, oturmuşdu orada. Musa dedi ki, tanımadı, dedi, burada oturanlar var, dedim, o da özümüzünkidir. Qoy, oturub, oturub. Sən təsadüf, birinci dəfədir görürəm, amma sırası onu özümünküləşdirdim. Dedim ki, bizim balamızda o da. Yox, mən sözüm yadımdan çıxmamış deyim sonra. Həm çox sevirək, mən sözümü ağzımdan alsam, balamın özü. Sözlərimizə duet olmalıdır. Musa müəllim, Müşfiq öyrənib ki, mən danışandı o da. Ona görə də, ona görə də. Mən, bax, mənim böyük qızım Qumral, o da yoldaşıdır, 17 ildə ailəlidirlər. Qumral çox gənc ailə qurdu, 17 yaşında ailə qurub. Maşallah, indi özləri boyda oğlu qızı var. 17 ildə ailəlidirlər. Maşallah olsun, gözləyməsin. Tü-tü-tü, belə deyirlər. Maşallah, oradan bir dənə yaxşı bir üzəri yandırın. Maşallahlar olsun. Yəni, o qədər gözəl gözləyməsin də, bu vaxta qədər o qədər səmimi, möhkəm, yəni o fundament deyirlər də. Fundament nədir? Bünövrə. Bünövrə. Bünövrəni o qədər ki, möhkəm eləmişik. Həmişə deyirəm ki, insan az da yiyər, çox da yiyər. Birin az geyinər, birin çox geyinər. Amma möhkəm ailəni elə tutmalıdır ki, iki dənə evlatları var. Maşallah olsun, hə. Allah sizinkiləri də saxlasın. Qaldı ki, Mürşəyin müəllim, 9 ildir də onlar ailəlidir. 9 ildir də onlara. İki dənə oğul balaları var bunlarda. Ay, Allah saxlasın. Biri təzə olub, hələ balacadır. Ev dağıdır. Evdə ən böyük odur biz əslində. Adı nədir nəvələri? Deməli, Mir Cavaddır böyüyü ki, o birisi də Mir Rauldur, ikinci də. Mir Hüseyinqi Seyiddilər, onunla görə onlardan... Mənə maraqlıdır, indi Tənər xanım deməli. Qudam da ki, qoy qudamı deyim, əsas qudam, Şirmanə xanım. Buradan gətirirdim, dedim, demişəm, bütün verilişlərdə deyirəm, qudalarımı da bir gün yığacam bura, hamısına. Tənər xanım sastamı böyüdür yavaş-yavaş. Hə, yavaş-yavaş böyüdürəm. Verilişlərə belə ailəm gələn... Gələn dəfə qudalarımı gətirəcəm. Bizim şov mühitdə, şov biznesdə verilişə ailəvi çıxan yeganə insansız da. Hə, bax, onu da deyim. Deməli, o vaxtı biz birinci başlayanda, elə bir ki, birinci qızımı gətirdim, o birisi uşaqlarımı göstərdim, belələri. Bütün gün reklamla məşğuldur, qızların reklam eləyir. Valla, bizim gizli saxlı heç nəyimiz yoxdur. Valla, da. Niyə də reklam eləməyim ki? Kimin eyipli işi varsa, o gizlətsin. Məncə də. Mən sonra dəb çıxam. Mən sizə baxmışam, indən belə mən hara çağırlar, anama aparıram, həyat olacaq. Elə çıxacaq. Əlbəttə ki, apar. Kimin eyipli işi varsa, o gizlətsin. Valla, ki, üzə çıxartmasın. Bizdə hamımız ortadayıq, hamı qoy bizi görsün, hamı bizi tanısın. Birdən görsən ki, biz uşa toya çağırında belə elə, sən Allah hamınız gəlin. Əsas odur ki, ilklərə biz imza atırıq, bizdən sonra qoy təkrarlasın. Bəli, bəli. Mən deyirəm ki, inşallah gələcəkdə bu masanı biz biraz da böyütməliyik bizim o 300 restoranda. Bu arada məkamımız 300 restoranda olsa, gəlin. Çox gözəl restoranda. Üçküncü, mənə elə gəlir, rüca eləsinlər, dördkünc. Yerləşməli.
Sözü çox gələcəyik. Gələn veriliş masamız böyüyəcək. Çünki artıq qoşacaq bizə nəvələr də Allah qoşar. Bəli, bəli. Nəvələr də qoşur, qudalar da qoşur. Yəni, beləyə də Təranə xanım veriliş çox lazımdır. Məncə də bağlatdırmaq lazımdır. Təranə xanım, deyirsiniz, fərq qoyulmuram, bütün övladlarım eynidir, eyni istəyirəm. Amma son beşi həmişə şirin olur. Son beşi həmişə bir tık. O evdədir də, ona görə. Bunlar öz evlərindədir. Səhər danışmışıq Musayla. Deyirəm ki, inanırsam... Sevgim mən elə gər ki, bir az. Sevgim məktəbdə olanda da darıxıram onun üçün. Bax, bir gün indi rayon toyuna gedəcəyik, sabah yox birisi gün, inşallah ballarınıza qismət olsun. Deyirəm, ay Allah, mən onu görməyəcəm axşama qədər. Mən gedəndə verirəm qumrala onu. Qumral, yedizdir. Bax, qoy desin. Amma ən çox məni çox istəyir. Sevgim, har doğru olsun, ən çox mənlə danışır. Səhər açılandan yığır, yığır, görürüm, tövbə elə. Biz axşama can o qədər danışırıq, harada otursa... Ailəmi qarışdırma bir-birinə. Mamanın zəngi gələndə deyirlər, bir saat qumralı itirdik. Həmişə belə deyirlər. Qızlarına çox tez-tez zəng eləyən analardansız. Çox-çox. Mən səhər gözümü açan kimi zəng edirəm. Yaxşısız. Səhər dururlar, təsəvvür edirsiniz. Saat 1-də uşaq gedəcəksə, dərsə. Saat 7-dən, 8-dən dururlar. Mən belə şey görməmişəm. Evdə görsəz vəziyyəti. Sevgimi yola salmaq üçün tezdən də bu var. Hətta gecə-gec yatsaz da. Ona qışqırır, buna qışqırır. Musa tez ol, onun qaşasını belə elə. O deyir, onun çayını... Bir dəfə qalanda belə baxdım, gördüm, sevgimi yola salıq, 8-dən durdular. Yatıb bizdə gecəni, qapının arasına başını çıxar. Gedim, bizdə də 2 dənə uşaq var, nə məsələdir? Gedim ki, yox, biriyim, mən nə olub ki elə? Qaçırlar. Deyirəm, sevgim məktəbə gedəcək ona görə. Deməli, sevgimin... Sevgim hər gün məktəbə getmir? Gedir hər gün. Hər gün belədir. Sanki bir aydın məktəbə gedir, belə panika. Bəslənməsin yıx, düz deyə 10-cu sinifdə oxuyur, 15 yaşı var. 15 yaşı var, bütün gün onu körpə uşaq kimi sumkasını yığ, ata apardı məktəbə, oradan gətirdi, ancaq özümüz. Biz oxumaq istəyir, ya nə oldu? Qidalanma çantınıza baxsanız yemək qabına, nələr var? Bir restoran yemək. Valla bir restoran yeməkdir, mən şokdayım, dolmadan belə, xurmadan belə, ləpəsi, mühürləri deyirəm. Sizə elə olmayıb amma? Yox, bizə də elə olub, amma sadəcə... O dərəcə yoxdur. Deyək ki, evdən aparmışıq, yəni çörəklə və yaxud da bufetdən də ala bilək, amma sevgimdə belə... Sizin zəmanə başqaydı. O vaxt hər şey doğal idi, indi ucə bir az genləri dəyişilir. Gözəlim qəlbimlə bağlıyam sənə, əziyyət verərmi sevən sevənə, yandırdım qəlbimi ayamam, ey qaşar qaşar, məni dərdə salamam, sensiz yaşaya bilmərəm, ey sevgili zaman, bu eşki Təşəkkür edirəm, həqiqətən bilməyəm kim necə, mən yeməksiz yaşaya bilmərəm. İstəyəməyimiz də gəlib, həsrət də dayanmır, nəfəs almır. Burada bizim tarlanın mürəbbələri var. Hansını açım? Əncir mürəbbəsini açım. Səhər yeməyinə əncir yaxşı gedir. Heyva da var, qoz, albalı. Hamısını aça bilərəm, amma deyirəm səhər iki əncirdir. Əncirlər də ki, novxanın əncirindən bir şey yoxdur. Elə qumral oxudum, istəyirəm... Kürəkənə bir sual verim ki, qumral yəni əvvəldən oxumurdu, yəni müğənni kimi ailə qurmamışdır. Müğənninin qızı kimi, amma özü müğənni yox. Sonradan ifa eləməyə başladı. Buna siz mi təkən oldunuz, özü mü istədi, qarşı durmadınız, necə oldu? Qumral, bəli, ailə quranda oxumurdu, amma incəsənətə elə bir ki, uşaq yaşlarından meyil vardı. O vaxt ASV-də deyəsən diktorluq edirdi. Uşaq verilişində. Uşaq verilişində. Sonra rəqs qrupunda hansısa videolar görmüşəm, balaca videolar. Amma bu oxumaq söhbəti biraz illərimizi aldı. Neçə il. Neçə il razı salmağa çalışdı? 5-6 il. 5-6 il. Yorulmadan, usanmadan. Görəndə mən nə qədər yoruqlar. YouTube-a qoyacaq, mənə geçsin dərdim, səndən nə gedir? Dedim, yaxşı. Oxudu, amma... O 5-6 ildə niyə yox deyirdin və sonda niyə hə dedin? Nə bilim, istəmirdim düzü. Amma sonradan... Elbii ki, Qumral İnstagramda biraz
öndədinizi deməyim, aktivdir, orada paylaşımlar edir, orada bəyənilirdi. Böyle adi sıradan kimisə mahnısı oxuyanda hamı deyir, elə bilir ki, bu oxuyur. Hamı onun üçün bu müğənnicimi qəbul eləmişdi. Daha, hətta elə şey, xəbərlər çıxırdı ki, müğənnini qumur, amma heç nə oxumurdu. Böyle adı çıxmışdı, bundan da... Adın çıxırsa çıxırsa. Özü də çıxırdı. Bir şey deyim, Xəyalə xanım, orada yəni mən... Bir şey dedim ki, fikir irəli sürdüm ki, Natiq üçün. Bir, yəni oradakı mənəm, Instagram səhifəm açıqdır, blogerli yedirəm və mahnı gedir, mən də orada belə özüm üçün sevirəm mahnı. Ha, öz səsim özüm... olsun. Hə, öz səsim olsun və yaxud da kimin səsi olsun. Yəni, mən varam da orada, fərqi nədir ki? Mən də qoy icazə ver, oxuyum da. Amma fərqi bir dənə o olur ki, yəni bu toya, məclisə getmək o artıq yox, əlavə yenə də taxın. Onun istəkləri irəli sürür. Çünki mənim istəyim burada rol oynamır. Baxmayaraq o mən oxuyuram. O versə gedəcəm, verməsə yox. O kimi, hə, davam edirik. Elə, razılaşma yolu ilə. Mənə maraqlıdır, bəs sənətkarlarımız necə qarşıladı məsəl üçün övladınızın? Mən gözlədim ki, özləri desin, amma demədilər mənim adımı. Çünki gün necə başladı Qumral oxumağa? Bir günləri bəstəkar mənə mahnı göndərdi. Qumralla ikimiz bağdaydı. Elə-belə gezə-gezə qulaq astıq. Dedi, ne gözəl mahnıdır bu. Dedim, ürəyin istəyir, götür oxu. Xoşun gəlirsə, dedi, hamam, oxumağa qoyursan oxuyum. Dedim, mən deyirəm, amma Natiq əsasdır da. Git, Natiq peçat vırırsa, ged oxu. Aha. Hə, dedi ki, yaxşı, Natiqi bitər yola gələrəm. Natiq birinci yox, dedi. Başladı ağladı, biraz ora-bura. Timsah göz yaşları var da, ağlayıb ki, yəni, yoldan çıxartsın Natiqi. Natiq də neysə razı oldu. Belə oldu, mahnı mənə gəldi, ən birinci mahnısı. Yo, hə, sual başqa yerdən yönləndi, ona görə mən necə icazə verir. Sənəxan, ümumiyyətlə... Mən dedim, götürüm. Bəyənirsiniz, dəyəm? Əlbəttə ki, bəyənirəm. Niyə bəyənirəm? İndi elə gənclərimiz var, maşallah, hamısı oxuyurlar. Heç onlardan geri də qalmır. Əslində, Qumral özdə 7 ildə fortepianoya gedib, oxuyub, fortepianonu qutarıb. Diplomu da var. İncə sənətə çox meyli idi məsələndə, çox, uşaq vaxtından. Sadəcə anam istədi deyə, Qumral Universitet qutarıb, bitirib, hə. Amma heç vaxtı ora istəyim olmadı. Biraz da işlədi, mənim istəyimlə işlədi. Sonra dedi ki, mama, mən işləyə bilmirəm, mən dövlət işində istəmirəm işləmək. Bilirsiniz necə, xarakter var da insanda, o xarakterə uyğun və istəyə uyğun işləyəndə o daha insana zövq verir. Yəni, mən özümü əvvəllərdən incəsənətdə görürdüm. Rəsmi gözəl edirdim, rəqs edirdim, rəqsə getirdim. Gözəl rəssamlığı da var Qumralın. Yəni, aparıcılıq edirdim, bir arada mən aparıcılıq da etdim. Yəni, sevirəm bu cür işləri, incəsənəti çox sevirəm. İnsan sevdiyi işlə məşğul oldu, xoşbəxt olur. Həm də televiziyaların birində aparıcı da oldu. Həm də bilirsiniz, istedad varsa, o bir söz var, deyir, onu bastırsan nə qədər yerin altına, o haradansa bir gün fontan verib fışqırmalı. Mən Kürəkərin təşəkkürünü bildirəm, milyonların adından ki, yaxşı ki, Qumral xanımı icazə vermiş. Belə deyə də, bizim şovimizdə bir belə şirin, məlahətli bir səs də var. Amma bir addımda öndəsiz, yəni başqa müğənnilərdən. Nəyə görə sizin evinizdə artıq belə bir gözəl ustadlar, sənətkarlar var. İkinci qız necə? Onun səsi var? Var. Var, Fidanın da. Sevgimi bilirik. Sevgimi qalxet bu işlə, yəni bu sənətlə artıq uzaqlıqdan məşğul. Özləri çalıb oxuyurlar evdə, özləri. Siz indi hansı etapındasınız? O 5 il yalvar yaxar etapındasınız, yoxsa? Yox, o istəmir. Fidanın evdə hərdən mənim tabi ifa eləyəndir. O istəmir. Mahnılar bilir, hamısını bilir, oxuyur ama. Dedim, uşağı istəyirsən, Verniyankaya gedək, sən də çəkilişə. Vabşı, çəkiliş istəmir, qaçırıq. İstəmədi, özü istəmədi, dedi ki. Özü istəmir, yoldaş istəmir deyə istəmir. Yox, özü də istəmir, mən də. Özü də istəmir. Mən də istəmirəm. Əslində, həkimdir o, həkimliyi bitirib. Düzdür, çalışmır, işləmir, amma yəni, istedad var. İstedad qanla gəlir. Qanla keçir, hə. Deyirəm, piyaninanı qutarıb. O da məktəbinə gəlir. Ümumiyyətlə, bir insan istedadlıdırsa, hər tərəfli istedadlı olur. Deyirəm, bəlkə Mürsəyin müəllim bir ifa eləsin. Siz məni qarşıladınız. Qabaqladınız. Kürəkən yemir də biraz utanır, utanır. Çox güzel iştirak edir. Sağ olsun, burada bu tərəfdə sökürük Musa Məmləm mən. Bəyənmə, bu tərəfdə. Görürəm, burada nə var, hamısı qalır. Buraya kimin baxır o, bu palajeyinə bu. Kim verir, doğrudan bura bax, sən. Yox, burada. Özə nə maradır, xəyələ. Hə, öldüm orada, yecədə. Orada var, çoxdur yemək. Orada söhbət edir, Musa Məmləm belli. Siz danışın, biz də burada Baş sponsorumuz Berik ISC-dir. Berik ISC bol-bol vitaminlidir, təbiidir və ən əsası bol-bol çeşidləri var. Ananası, mangolu, limonlu, şaxtallı, çoban yastığını və mangolu soyuq çaylar əsil ləzzətdir. Berik ISC hər mövsümdə dadlı və sevimlidir. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olmasına yanaşı, həm də sərfəlidir. Hər birinizin cibinə uyğundur.
Predo məhsullarını böyük market şəbəkələrindən, kiçik marketlərdən, apteklərdən, hər yerdən almaq olar. Hələ bir özəlliyi də var ki, çox möhtəşəm. Getmirsiniz, zəng eləyirsiniz, istədiyiniz Predo məhsulunu düz qapınıza qədər gətirirlər. Özdə ödənişsiz şəkildə. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz doğum, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay o bir klassikadır. Hansı milli brendin bu qədər bol çeşidli mürəbbəsi var? Əlbəttə ki, milli markamız olan bizim tarlanın. Bizim tarla 12 növ meyvə, 12 çeşiddən mürəbbəni sizə təqdim eləyir. Ağ gilas, albalı, moruq, böyürtkən, qoz, zoğal, gül, əncir, heyva, qırmızı gilas, balqabaq, çiyələk. Milli çay süfrəmizin əsas tərkib hissəsi olan bizim tarlanın mürəbbələri həm süfrənizi zəngin göstərəcək, həm də çay süfrəsi arxasında etdiyiniz söhbət daha da şirin olacaq. Hər evdə bizim tarla. Dünya Estetik Klinikası dermatologiya, kosmetologiya, stomatologiya və ginekologiya sahəsi üzrə fəaliyyət göstərən, ölkənin bir çox klinikalarında olmayan cihaz və aparatlarla təchiz olunmuş bir mərkəzdir. Professional həkim heyəti hər xəstəyə fərdi yanaşma prinsipi ilə digər klinikalardan fərqlənir. Dünya Estetik Klinikası, sağlamlığınızı və gözəlliyinizi bizə əmanət edin. Dostlar, məhkarımız 300 restoranıdır. Ailənizlə, dostlarınızla əvəz olunmaz istirahətin ünvanı 300 restoranı. Milli dadlı mətbəximiz, əvəz olunmaz aura sizi valeh edəcək. Musa müəllim, Mamma Mia, sonra o biri istəsəm də gedirəm, təzə mahnı var, istəməsəm də. Sizdə sanki o İspan musiqisində meyillilik var. Bəli, bəli. Və bu sizdə çox gözəl alınır. Mənim bir tərəfim İspandır, ona görə. Ona görə. Musa müəllim bayaqdan danışmaq istəyir. Tərəni xanım ayağından vurur ki, dayan Musa, hələ mən danışıram. Yox, vallahi ayağını dəyib eləmir. Hələ sən çöyrək. Yemək yerdim, meşət eləmək ki, dedi yemək yerdim. Bunların içində deyir, ala qarğa bala çıxartmaz. Bir dəfə görsələr, əsasda xəyalə, oy, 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 oy. Bala çıxartmaz deyir, maşallah, balalar. Bala demişkən, bala demişkən, qoy bir gəlib deyim. Deməli, bir gün nəri bizə qonaq gəlmişdi, musiqidən söhbət düşmüşkən. Oturmuşuq biz. Əslində, biz özümüz oturanda, maşallah, maşallah, bir banketik özümüz. Maşallah. 12 nəfərik. 12 nəfər, maşallah olsun. Oturanda, çox sağ olun. Deməli, Hüseyin tarda çalır, Musa ilə mən oxuyuruq. Bir də Musa başladı, Musa gətirdi gitarasını çalmağa. Sonra nə isə bir mahnıdan söz düşdü. Oradan sevgim oxudu. Sevgim oxudu, indi gələn adam da, bizim dostumuz gəlib, ondan da bir dənə qonaq gəlib bizə. Gəldi oxudu, sonra qumral oxudu, fidan oxudu, hamımız yığışmışıq da, oxuyuruq deyir. Özümüz üçün də deyib gülürük, birdən belə elədi. Pulların hamısını neçə verib gətirmişsiniz, deyir. Dostundan soruşur da. O da deyir ki, nəyin? Başa düşmür də. Deyir ki, bu oxuyanlara nə qədər pul vermişsiniz də, pul ödəmişsiniz. O da xaricdən gəlmiş də əslində. Dedi ki, ay balam, bunlar hamısı ailədirlər. Maşallah. Bunlara heç kim pul vermiyor. Bunlar özlər biz gəlmişik, bunların hamısında istedad var belə. Sərhan xanım, mənim elə bir ki, ürəyindən o suala belə siz götürdünüz. Sizi ailəvi kim məclisə çağırsa, bir rahat bir 20 min qabaqdır. Rahat, həm qonaq çağırır ailəvi, həm də ki, gözəl müğənnilər. Hələ bizim evdəki qızımız var, sevgim. O, tamam, klasik əsərlər yazır, onun özü bəstəkardır, hə. 15 yaş olmağına baxmayaraq, o fitri istedaddır, o başqadır. Mən də öz aramıza sual verim də, sizə çəkib, Musa müəllimə çəkib. Elə ikimizə də. Bəstəkarlıqdırsa, yəqin ki, Musa müəllimə daha çox çəkib. İkimizə də. Şeir də yazır, ha. Həm şeir yazır, həm bəstəliyir. Ay, maşallah. Klasik əsərlər. Həm gözəl muğam oxuyur. Oxuyur, musiqidən savadı var, yəni çox gözəldir. Mürsəyin müəllimdə deyə bilər, müəllimi də Mürsəyin müəllim. Bəli, bəli. Sağ olsun. Bəli, müəllim danırsan. Bəli. Müəllim danırsan, hə, tələbə haqqında. Mən bir şey qeyd eləmək istəyirəm. Açığı bizim
Fidan'la tanıştığımız sevgimə görə oldu. Gördünüz mü? O birinci sınıfta okuyurdu. Həmin məktəbdə mən işləyirəm. Musiqi məktəbində, Bülbül adına orta ixtisas musiqi məktəbində. Sevgim birinci sınıfə gəlirdi. Fidan da onu gətirib aparırdı. Yəni belə başlayıb tanışdığımız. Ha, vəsilə olub həmin sevgim. Artıq sevgimin 15 yaşı var. Adına bax, adı elə sevgimdir. Elə əsl adına uyğun da. Böyük bir sevgini. Bəli, Dursa gətirib. Həm bizim sinifdə xanəndəlik oxuyur, Sahib İbrahimovun sinifində. Buradan da salamlarımı çatdırır. Bəstəkardır, həm fortepiano ifaçısıdır. Yəni çox istedadlı qızdır. İndi bir dəfə qismət olar, verilişlərdə görərsiniz. İnşallah. Biz dəvət edilmişdik əslində. Gələcək inşallah. Gələn verilişinizə, gələndə. Gözəl, belə deyək, dediyin kimi yaxşı tələbəndir, istedadlı insandır. Bəs necə baldızdır? Baldızlıq elə yoxsa eləmir? Yox, bizdən çox kiçikdir, yaxşı. Yəni, hələ ki eləmir. Hələ ki eləmir. Sən baldızı soruşma. Bacanağı soruş. Bacanaqlar həmişə deyir, 7 bacanaq yolla gedir, deyir, bir adam olsaydı söhbət edərdi. Bacanaqlar heç vaxt söhbət tutmur. Qoy, desin, bacanaq desin, biri desin. Bacanaq desin, qoy. Yox, bacanaq Natiq məndən böyükdür. Natiq mənim böyük qardaşımdır. Mənim qardaşım yoxdur həyatda. Elə o da təkdir. Biz mehribanıq. O da təkdir. O da bir oğlandı, bu da. Mən elə eləmişəm ki, birləşdirib onları qardaş eləmişəm. O deyil, yaxşı. Natiq desin. Deyil, qardaşa qardaş lazımdır. Bax, bir yaxşı məsələ vardı. Bacanaqlar yolla gedir. Hə, məsələ də o idi. Ona görə biz heç bir problem olmur. Yol getmir. Bacanaq deyillər, bəlkə söhbət eləmirik də. Hə, bax, söhbət eləmirik deyə problem yaranır. Natiq, mən danışığından belə başa düşdüm ki, duzlu məzəli söhbətləri var. Çox, çox. Arada olur. Arada bax, Tərani ilə deyirəm, Qumral ilə. Tərani Qumralın adı, gah o tərəfin deyirəm, gah bu tərəfin. Qumral ilə bax, evdə belə maraqlı, gülməli, nəsə belə. Videolarımızı görürük, o heç. Amma videoda olmayan. Təbii gələndə arada video çəkirik. Hə. Ümumiyyətlə, evdə deyir. Evdə belə var, gülməli nəsə düşür. Mən deyim ki, Qumral dalaşa bilmir. Qumral dalaşanda iki dənə söz deyəndən sonra üçüncüdə başlayır ağlamağa. Dava qutarır. Mən deyim ki, Qumral. Bu adam indiyənə qədər, deməli, baxçıya da gedib, Rus baxçasına gedib. Həm də Rus sektoru qutarıb. Qumral Rus sektoru qutarıb. Universiteti də Rus dilində oxuyub, bitirib də. Deməli, Qumral heç dalaşa bilmir. İstəyir dalaşsına, doğrudan deyirəm. Adam var ki, məsəl üçün, bax, 17 ildir bunlar ailəlidirlər. Mən and içərəm ki, qorona əl basaram ki, hələ evdə söhüş söyməyib bu adam. Evdə bu adam söhüş söyləyib. Heç kim. Söhüşü bilmir, ümumiyyətlə. Yəni, adamlar olaraq evdə dalaşanda bir-birinə oğuna deyirlər. Musa ilə mən qırırıq bir-birimizi. Necə? Musa ilə mən deyirəm, qırırıq bir-birimizi. Qoy deyim də, yəni. Qırığın müharibə, hə? Neşid məllə, Musa mən belə, nə qarırıq? Deməli, bir günləri bir dənə jurnalist sual verib eləyir. Tərənə xanım, yadınızdadır siz dalaşmışdınız, deyirəm, dalaşmışsınız, nə ay qız? Hər gün. İndi dalaşıb gəlmişik. Qışdız mədəni. İndi biz dalaşıb gəlmişik. Bizim hər gün dalaşıbız, hər səhərdə dalaşmışam. Hisslənim, dalaşdım. Mən biraz dalaşqanam. Dalaşqan deyiləm, tələbkaram. Çox tələbkaram. Uşaqlarıma da qarşı. Həm məhsləfisi. Bax, danışsın da, kürəkənlər danışsın. Deyir, hər arvası da. Mən çox tələbkaram. Doğrudan, yox. Uşaqlarıma da qarşı tələbkaram, qızlarıma. Bax, məsəl üçün, deyir, gəlirəm də, bir yerə gedirik, bilirəm. Nə geyinmisən? Yoldaşı qalıb qıraqdır. Əməlli geyin, ha. Normal geyinin. Yəni, belə ikisinə də, hər ikisinə. Evdəki, heç evdəkini özüm geyindirirəm. Hələ ki, amma bunlara nə inəmişsiniz, nə iş görmüşsünüz? Yazıqlar. Tənan xanım, o dalaşanda bir də çox maraqlıdır. İlk adımı kim atır barışığa? Onlarda barışıq, dalaşıq olmur, yəni ki, belə deyim ki, sizə ciddi şəkildə deyil, artıq fərdiş alıblar. Elə yəni gündəlik aldı, reylər orada gidib, gülürlər. Deməli, dalaşsaq yox, elə deyil. Əslində, normaldır, onlar elə normaldır. Artıq hər bir fərdişdir. Çərşənbədə, deməli, yığılmışıq hamımız bir yerə, bizdəyik. Danışdılar, danışdılar, bilirlədimi. Məndən danışanda, Musadan da danışın, deyirəm. Nəsə, ürəyim çox pis olur Musanı deməyəndə, bərabər deyin. Elə bil ki, bizim adımızı tək çəkəndə mən doğrudan pis oluram. Elə bilirəm ki, Musanın haqqına girmiş oluruq. Vay, vay. O qədər çox istəyirəm ki, onu mən... Qumral da bilir, ay qız, mama, nə qədər çox istəyir, həm çox vicdanlı insandı. Deyirəm, yox da, yəni onu deməyəndə pis oluram, deyirəm. Deyin, Musanı da deyin. Mən tək olmasam. Məsəl üçün, deyirsənlər ki, bu çörəyi anam alıb gətirib. Deyirəm ki, elə deməyin. Deyin ki, bu çörəyi ikisi də alıb gətirib də, məsəl üçün. Yəni, onu elə ki, deməyəndə mən çox pis oluram. Özü özlüyümdə, özümdən asılı olan şey deyil.
Musa bayağı deyir, biz duet danışırıq. Yəni, istəyirəm ki, hər şeydə Musa'nın adı hallansın. Özü bir adam Musa'nın adını çəkir. Özüm didişdirdiyimə baxma. Bir adam adını çəkən onu, onu o dəqiqə məhv eləyərəm. Əslində, ortada böyük istək olanda elə olur. Bizdə də olur, bir də görsün. Dalaşırıq, baxırlar ki, barışır, nə barışdır? 5 dəqiqə sonra söhbət edirsən, bu normal yaşam tərzidir. Bizdə ofiş nənəmiz var da, o bilirsiniz də, neçə illərdir bizdə də, Ağdamlı nənəmiz var. Buradan da onu öpürük, öpürük hansıdan çəkib bilmirəm. Nənəmiz 27 ildir bizdədir, bizdə uşaqların yeməyini zadına bişirir də, yeməyimizi bişirir. Bizim illərdir, aşbazımızdır demək olar ki. Deməli, o birdən görsən Musa'nın dalıncan danışıram da qarasıncan. Bunu belə elədi, bunu belə eləməməli idi bunu. Oturub başlayır, belə eləyirəm. Hə, bala, neynək? Belədir də, tay. İstəyir ki, istəyir ki, ayaq eləsin, danışsın sana. Deyirəm, ayarba, de, özü yığışdıra, yaxşı verir. İndi birdən görsən Musa'nın... Elədir, deyir, gələndə deyəcəm nə deyirsən ona. Deyirəm, kim nə deyirsə, məsəl üçün, sevinç bir gün, ya... Gələn kimi deyirəm ki, bana... Deməli, arvat danışır-danışır Musadan. Musa da iki dənə qara çörək alıb onu, qara çörək yiyir də. Girən kimi içəri bilir, ay Allah, Musa, qurban olum. O qədər diqqətlidir ki, səhər demişdim qara çörək. Üç dənə, dört dənə qara çörək alıb mənə, bilirdim. Ay arvat, indicə dalıncan danışmır da Musadan. Gəlir, boy, ay toba. Bir dənə adamı qoymaram. Evdə kimlə danışsam Musadan. Gələn kimi deyirəm. Deyirəm, bax, sevinç bunu dedim. Ofuş bunu dedim. Hamısını xəbər Gülürlər. Tənə xəm qıskancız da, onu da ben belə başa düşdüm. Mən qıskancam. Yox, qıskanmıram. Çünki Musa elə bir hərəkət eləmir qıskanım. Qıskanç budur, çox. Amma sakit görsən, nətər, sakit ilan vurmasın bunu. Bursun, bursun deyərlər. Stolun altına bax, əsrət, ayağın üstündə. O qədər sakit durur ki, birdən görsən biri belə edir. Ay Allah, necə sakitdir. Ağzı var, dili yox. Dedim, yalan çolun, dili yanmaz. Çoraman, dili yanmaz. Çoraman, mənim içində qurtlar var, belə belə. Bax, boynunu alır da, niyə, niyə yaxı? Mən bir söz, əslində, hara eyhan vururdum. Baxan bilirsən, nə deyir? Urdun özünü yesin. Qoy desin, Durdum elə sizi yedim. Bilir ha, bilir ki, faxıllar çoxdan da. Bəli, mən hara eyhan vurdum əslində. Belə, təbii ki, o sevgi qıskancı demirəm. Sənəd qıskancı ola bilər sizdə. Məsələn, bir gün Musa müəllim ki, məsələn, duet oxuya bilər. Belə bir şansı var. Oxumaz axı, yox. Yox, məsəl üçün deyirəm də. Oxumaz. Yox, elə olub ki, Tərnə xanıma da təklif gəlir. Gəlir də, oxumaz. Tərnə xanıma dedim, ay qardaş, Mən bilirəm də. Məndən də yaxşı oxumursan da. Bilsən, həm də ki, bilsən. Yox, ona görə demirlər, yəni reklam içində oxusunlar ki, bəlkə olur. Hə ki, reklam olsunlar da, yəni oxuyanlar. O qədər danışsınlar, otu qulaq az. Duet o... Bilirlər, biz olan yerdə heç kəm imkan tapıb danışmaz. Duet oxuyanlar, ümumiyyətlə səs tembrləri bir-birinə uyğun gəlməlidir. Duet oxuyur, qızla oğlan oxuyur, ikisində səsini ayrı deyiləmək olmur. Hansı oğlandı, hansı kişidir. Ya, qadındır. Kişinin səs tembri kim olmalıdır? Bariton mu, tenor? Yəni, qadının da səsi inci olmalıdır, bəli, safran olmalıdır. Yəni, bunları bilmək lazımdır. İnci səsli qızam mən. Yəni ki, qadınla, qadınla məsələn, kişi oğlan oxuyan oxuyur. Mən ayrı deyiləmirəm ki, bunu hansı oxuyub, qadındır oxuyan yoxsa kişidir. Mən beləyəm də, incə səsləyəm. Ona görə yoldaşım məndən oxur, heç kimdən oxur. Gəmək eləyəm, başına gəmək. Gəmək eləyəm. Bir dənə mikrofonu Musa müəllim. Bəli. Gəmək eləyəm, varın eləyəm sənəm. Həm varım deyə burada mikrofonu. Hə, yox, oxumaq üçün də yəni. Bir dənə, bəlkə Mama Mia-nı bir dənə. Bura biraz yağdan baldan deyəm. Mama Mia-dır Mama Mia. Müşü qədər Mama Mia deyib ki, mən də Mama Mia deyirəm. Amor Müşfiqdir də, belini düzəldəcəm onun. İnşallah onun belini sındıracam, gələn verişlərdə düz gələcək üzrə. Bəli. Mil. Mil. Düzəldəcək. Yaşa. Amor mio! Alma mia por tormo tu no quieras Yo canto mi corazón ahora Viene allá, mi amor Por hoy No moveré, no moveré, no moveré No quiere ir, Victoria No quiere ir, Victoria
kadar. Bestir. Ova, mikrofonu takdın da gördünüz. Her adamın işi değil ha. En birinci Azerbaycan'da Gypsy King'in mahnısıdır bu Amorimiye Musul koyup. Bəli. 25 yıl bundan qabaq. Belki de çok. Ha canım? Canım benim. Canım benim. Özü her adamın işi diyor ha, değerli tamaşasamız səhər-səhər tezdenden. Bəli. Bu boğaz eyləsin. Her adamın işi diyor. Aslında adamlar var ki, verişe gelmemişten qabaq özünü təqdim elətdirir. Necə təqdim elətdirir? Mən belə deyəsiz. Bax, məsəl üçün, Musa bəstəkardır, düzdür, söz də yazır. İfaçıdır. Da, həm müğənnidir. Amma heç bir vaxtı o özünü demeyib ki, məni belə təqdim edin. Bəstəkar müğənni Musa Musayev. Əslində, elə təqdim olunmalıydı. Ona görə ki, illərin sənətkarı. Musa, bir dəqiq özür istəyirəm. İmkan vermir. Kimlik katılmasam, əmələ gəlmir. İmkan vermir. Əslində, deyirəm ki, yəni, Musa müəllim illərin bəstəkarıdır. Musa müəllim, bilirsiniz də, illər bundan öncə şəhidlər mahnısını yazıb. Bəli. Şəhidlərimizə Allah rəhmət eləsin. Allah cəqəni rəhmət eləsin. Təbriz mahnısı yazıb və canlı karifeyimiz Zeynəb Xanlarova Musanın iki gözəl mahnısını ifa eləyib. Düzdür, çox müğənnilər. Salamlayırıq bizim Neynin mahnısını, Neynin mahnısı var da, hamı bilir bunu, uşaqdan böyük. 7-dən, bəli, 77. Onun sözləri də, musiqisi də Musanındır. 85-ci ildə yazılır. Görürsünüz, görmüşdük bir. Əslində, Musa müəllimin mahnıları var ha. O qədər dildəndirlər ki, mən zamanda elə bildim ki, xalq mahnıları, həqiqətən də. Bu dəqiqə. Musa müəllim elə özü, canlı karifeydir. Cavan olmağına baxmalar, gənclik cavandır. Nə yaşı var, 30 yaşı var. Yox, 30 yaşı yoxdur. Yəni ki, bəlli bir yaşı var. Amma ki, ona baxmayaraq, sözünü demiş sənətkar. Bəli. Bəli. İndən sonra Musa müəllim, 20 ildə bundan sonra oxumasa, Musa Musayildi. Bəh. Mən ona qədər belə yerdə deyilməcək, hər bir uğur qazanan kişinin arxasında. Mən belə qadın nə tərs edinmiyim, onun başına dönərdim. Allah səni mənə çox görməsin. Amin. Allah bütün ailələri qorusun, Azərbaycan xalqımızı qorusun. Kişikdən tutmuş böyüyə kimi Allah hamısına can sağlığı versin. Amin. Deyirsən, istədim qaçam evə. Bax, belə bir söz dedin. Bax, televiziya qarşısında olan insanlarımız var ki, deyir ki, biz sizə baxandan sonra ailəmizə daha çox bağlı oluruq. Mən tanıyam onu. Yox, bu böyük bir təbliğatdır. Bəli. Onu başa düşən başa düşür, başa düşməyəndə belə, nə olub, ətiniz tökülsün, görməmişsiniz bir-birinizi. Görmüşük, amma sizə göstəririk ki, belə olmaq lazımdır. Bəli. Biz çox görmüşük, siz də görün. Musa müəllim pandemiya vaxtında, Musa koronasonsun, Deməli, bütün bizim podyezdə, blokda da hamı korona tutdur xəstəlik, məndən başqa. Hamısına da mən yaydım. Hamısına bu yaydım. Onda mən tutmadım. Aman duramam. Maşallah, immunitet yaxşıdır da. Deməli, mürəbbəni də yedizdirirdim Tərinə xanıma, çay verirdim ki, sağalsın da. Amma o sizə deyirdi ya videodakı qarşıq. Mən qaşığını onu götürdüm, soxdum ağzıma. Düşün məsələ, bilə. Qoşdum da. Mən yedim də oradan da qaşığı qoydum. Mən tutmadım onu. Keçmədi sizə. Həmin qaşığı Musa götürdü çay içdi. Təkrar qaşığı. Mən üzr istəyirəm, əsgərlikdə 5 nəfər, deməli, biz qavarız qadında belə. Mən istəyirəm, bayaqdan yem. Yemək yemişik. Dördü də zəhərlənim məndən başqa. Bir ballı yağı qoyum. Yəni, mənə zəhərləmək istəsələr də çal bilsinlər ki, zəhərlənməyəcəm olsun. Musa müəllim, kimdir siz zəhərləmək istəyəm? Bir də rahat danışın. Var mı ki o adam? Mən millətimin, xalqımın qadasını alaram, qurban alaram. Valla, tək elə mən elə zəhərləsələr də millətimin əlindən zəhərlənməyəcəm. Yox, Allah eləməsin. Qanım qurban bu millətimə. Azərbaycan milləti kimi dünyada heç bir bizim millət kimi ola bilməz. Bəli. Bu çörək haqqı. Bəli. Bizdə qonaqpərvərlik, istiqanlılıq, mehribanlıq, səmiyyət Azərbaycan millətidir. Var ol, sənətkar. Azərbaycan xalqının şərəfinə bir gürültülü alqışlar gəlsin. Heç olsun. Əsər, Natiq burada belə narahatdır. Deyir ki, istəyirəm Qumralın plus minusundan danışım. İndi Qumral batareykadır, baxın, bu niyə plus minusu olsun bunların? Danış. Ay, baba. Danış. Mikrofon qayır. Amma nəzər al, ki, evə gedəsin. Nəzər al. Danış. Bugün mənə çöldə qalmış. Neçə dəfə demişəm evdə, yəni ki, demişəm bu dəfə çıxsam, bu sənə bütün necə deyimi, bu... Bir abur eləyəcəm. Efirdə o minus cəhədvi deyəcəm. Deməli, mən 17 ildə evliyik. Maşallah. Maşallah günün olsun. 17 ildə mən, elbəki, hamının evində, hər otaqda
mətbəxtdən tutmuş hər ortada zibil qabı var da. Mən bunu zibili kulaka qoyub bu ruçkaya asırmağa tərk edənmədim. Demişəm ki, sənin bu axırı tərk etsəm, verilişdə deyib tərk edəcəm. Amma özüm çözümü tapmışam da indi. Ruçkasız mebellər cəldirəm. Daha önce az var, tükür yerə. Ne yiyir? Zibilləri ruçkalara asır, qapıların ruçkalarına. Ne tövbəksən, ayağımı şirə elədim. Kızımı necə pislədirsə, əlim ayağımı şirə elədim bütün. Görək sabahdan asacaq yoksa. Olmasın, yenə deyəcəm. Gəlin verişi deyəcəm. Səninkiləri de səhnə olar. Vay, vay. Ötür mikrofonu. Kızım, sabahdan... Deyim ona, deyim, demin. Kızım, sabahdan asarsın. Kulokları yine oraya. Mənə elə rahatdır da, mən kulokum üçün atanda maraqlı olur mənim üçün. Biraz rahat olur. Zibil qabları neyə aldırır bir evde mən bilmem. Bir onu bas, bir onu aç, mənə rahat olur. En azından az evine. Bəlkə mən gələndə yığışdırırsam. Ha, sən gələndə yığışdırırsam. Bir gün demişəm ki, yazıq. O elim siz məni yoxluyur ki, gedir orada küçdər. Bir günlər dedim ki, gəlirəm sizə. Mən çox gedən deyiləm uşaqlarım gilə. Həmişə bunlar gəlirlər deyə. Dedim, gəlirəm sizə. Getdim, gördüm tərs suyun içindədir. Ay, bu haqlardan gəlirsən, qaça-qaça belədir. Yox, ey mama, qaçmamışam. Biraz yığışdırmışam buraları. Nə olub dedim, indiyə qalmışdı elə. Yığışdırardım, sonra yox, belə təmizlədim ki, gəlib deyəsən ki, yenə buraları pis günə qoymusan, pintisən, nəbinəsən. Girdim məndə, hamama girdim. Hamama, yox, hamama girdim, orada bir sabın qabı var idi. Belə basırsan, ələ tökülür. On baxdım, belə üstünü belirlədim, bildim, nə olub, ayaqdan işitsin, bura toz içində sabın qabının üstü. Gör gedib, harada tapıb, hər yer gör ki, oranı, nə oldu dedim bəs, bu deyil toz. Əslində xəyalə düzdür, o bir qaynana... Qaynana gələndə əslində elə məsul etdir. Mən gedəndə ev, eşi, hər şey gül kimi, paltarları qatdırırlar hər yeri. O birisi qızım da, bu qızım da. Bir yalıq var. Onda kürəkənlər bozuruz. Çünki bilirlər, mən o qədər titizəm ki, hər şeyi... Qızım, sən bilmirəm, mənim anamsan, yoxsa Natiqin anasın. Onda kürəkənlər arzulayar, tez-tez gələsiniz, səliqəsən. Bir yalıq var ki, mən də oradan, bax, bir yerə gedirəmsə, fərqi yoxdur, çəkilişə, magazina, harasa gediriksə, anam gəlirsə evimizə. Yəni, mən o zaman çox həyəcanlanıram, çox agresiv belə şey oluram da ki, tez həyəcanın, ki, tez vaxtında hər şey eləyək ki, evdə hər şey özü eləyir. Yeməklər, nə biləm, heç, indi heç bu qoymur ki, yemək də pişirir. Böyle, hamını Instagramda deyirlər ki, sən bu bəzəklə, dırnaqla, nə biləm, eləmirsən də yanından göstəriş eləmə, amma adam üstü Allah var, özü eləyir. İndi heç mənə qabuyan maşın aldırmayıb, deyir ki, alma lazımdır. Tənəxan. Kürəkən düzətdə, evə icazə verərsiniz, girsin. Bəyək dedirsən, indi evə qaydaşsan. Nədə haq ged evə? Üstünü açma da, özün bilirsən. Zəhərən, öz açarı var. Biraz düzəldi ki, uzaqlı olsun. Zəhərən öz açarı var. Yadımdan çıxmış deyil, düşmən uzaqda deyil, gördün. Yadımdan çıxmış. Mən sizin sözlərin yola çıxdı. Baş sponsorumuz Berik ISC'dir. Berik ISC bol-bol vitaminlidir, təbiidir. Və ən əsası bol-bol çeşidləri var. Ananası, mangolu, limonlu, şaftallı, çoban yastığlı və mangolu soyuq çaylar əsil ləzzətdir. Berik ISC hər mövsümdə dadlı və sevimlidir. Əziz dostlar, Predo məhsulları çox keyfiyyətlidir. Nəinki keyfiyyətlidir, bir o qədər də sərfəlidir, hər cibə uyğundur. Ən gözəli bir üstündədir, Predo məhsullarını ölkəmizin bütün iri marketlərində, xırda marketlərində, aptekərlərdə rahatlıqla əldə edə bilirsiniz. Siz bizə zəng vurursunuz. Və yaxud da ki, mesaj yazırsınız, sevdiyiniz, seçdiyiniz Predo məhsulları düz qapınıza gəlir. Gəldi qapıya, pulu ver, məhsulu al da balamda. Predo məhsullarında nələr yoxdur ki, bax canım sədəsin, yuyucu tozlar, qabiyon şampunları, uşaq şampunları, gellər, nəm safetləri və hamımızın tanıdığı, sevdiyi, möhtəşəm əmiciliyi, yumuşaq uşaq bezləri. Mən nə danışım, ən gözəli siz ondansa Predo məhsullarını özünüz alın, bu keyfiyyətlə yaxından tanış olun. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan, ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır.
Hansı milli brendin bu kadar bol çeşitli mürəbbəsi var? Elbette ki, milli markamız olan Bizim Tarlanın. Bizim Tarla 12 növ meyvə, 12 çeşiddə mürəbbəni sizə təqdim edir. Ağ gilas, albalı, moruq, böyürtkən, qoz, zoğal, gül, əncir, heyva, qırmızı gilas, balqabaq, çiyələk. Milli çay süfrəmizin əsas tərkib hissəsi olan Bizim Tarlanın mürəbbələri həm süfrənizi zəngin göstərəcək, həm də çay süfrəsi arxasında etdiyiniz söhbət daha da şirin olacaq. Hər evdə Bizim Tarla. Bir təşəkkürüm var. Bax, bu geyimə görə şəxsən biz sizə təşəkkürüm bildirirəm. Xüsusən nəzərə çatdırırım ki, bax, mənim kimi toppuş, belə deyək də, qombul oğlanlar narahat olmur. Gedin biz sizə hər ölçüdə zövqlü və keyfiyyətli geyimlər əldə edə bilərsiniz. Biz sizə harada yerləşir? Malakan bağının yanında, Fransa səfirinin düz yanında. Səhna xanım, Musa məhəm, siz bir axt dediniz, bu mehribansızlıqdan istifadə edib bir dənə də elə sual vermək istəyirəm. Bu kombinələr var, məsələn, bax, maşallah geyinirsiniz. Mütləq sizin libasdan bir çalar olmalıdır, Musa məhəm üstündə. Bu, sizin ideyanız da. Mənim, bəli. İdeya sizdən gəlir. Olub ki, məsələn, Musa məhəm deyib ki, yox, bu olmayacaq. Yox, bilirsiniz necədir? Əslində, Musa müəllimin kostyumu hazır bir geyimdir də, kostyumu. Mən bunu, amma mən hazır geyimlər geyimirəm. Niyə geyimirəm hazır geyimlər? Mən sevmirəm ki, mənim geyimimdən, düz deyim, mağazalarda var geyimlər, yaxşı geyimlər var. Amma mən bilirəm ki, bu dəqiqə deyilərə imkan yoxdur. İmkanlı adam da çoxdur. Mən geyindiyimdən gedib, o birisi də alıb geyəcək, almazsa olmaz. O da geyinib toya gələcək. Ona görə də... Gəlib, hansısa bir məclisə gələ, gəlib Tərmə xanıma çəkəcək. Musa məlum, mən deyim. O makinə mələm. Deməli, onlar məncəmə nə istəyirəm? Paxıl deyiləm, mən. Paxıl deyiləm. Amma özümü belə yaxşı... Nə bilim, pis hiss eləyirəm onda. Biri mənim paltarımdan geyiləndə, Allah, paxıllığım yoxdur. Ona görə də mən də modelerlə işləyirəm. Düzdür, mən heç bir vaxtı bir paltarı mən 4 dəfə, 5 dəfə, 3 dəfə geyinərəm, amma mən prokat geyinmirəm. Nə deyirlər, kirayə geyimlər geyimirəm. Sonra nə bilim, mağazindən gedib alıb götürüm, geyinim, qaytarım, verim ora, onu da eləmirəm. Sevirəm ki, özəl olsun özümün. Onu hara yığırsın, satırsın onu yoxsa? Yox, satmıram. Elə evdədir. Özünüz açıda kirayə yeri, prokat yeri. Şikafa açıb bağlayan bu paltar. O qədər paltar var ki. İndi kim istəsə verirəm düzdə onlara, belə özümün. Tərani xam, sizdə də elədir, qoymağa yer yoxdur, amma geyinməyə heç nəyim yoxdur. Ay, sağ ol. Ona görə də indi çox adam deyir ki, materialından Musa müəllimə kostyum tikdirib. Materialdan Musaya köynək tikdirib. Elə deyil, elə deyil. Sadəcə olaraq, mən özüm Musa razmərini bilirəm. Köynəyi də özüm alıram, kostyumunu da özüm alıram. Bütün hər şeyini, elə bir ki, o görür ki, büyüm sizin verilişə gəlirik, bunları geyməliyik. Məsəl üçün, toya gediriksə, bu birisiləri geyməliyik. Mən özüm uzlaşdırıram, qoyuram, Jumsa verir ki, onu bir dəfə evdə olmadım, salonda oldum, təs geymiş, dəl oldum ki, dəsmalı belə qoymuşsan, soy göynək belə. Nasıl siz o biz pəncəyəyi fırlatmalı? Hə, astarın geyindirirsə, hə. Bircə dəfə demə, baxmadınız. Yox, o astar məsələsi Hacı Nuranda var. Buradan salamlayırıq. Onun belə texnikası var elə. Qalstuk göyrəkdədir. Məsəl üçün, bir harasa gedir, pencəyə çıxardır, qırmızı geyinir, onu da çevirir. Onu da çevirir başqa. Əslində eyni pencəydi. Bir dənə də dəsmaldır. Eyni qalstukdur. Dəsmaldır. Dəsmalı da sırazı fırladır, içi qırmızı. Tərəli xanım, qızlarınız... Onda elə istedad var. Qızlarınız dediniz ki, evdə, məsələn, natiqdir ki, hamısını özü eləyir, o digər kürəkəndə eyni şeydir. Bəs Tərani xanım özü öz evində, amma siz dediniz ki, bayaq ofa nənə var, sizdə nənə xalalar var deyəsən ki, mənim qızım, indi natiq deyirik ki, evdə özü, mənim qızım 17 yaşında ailə qurub, elə qızlarım, heç bir vaxtı bir dənə çay dəmləməyiblər evdə. Evdə bir çay dəmləməyiblər, bir dənə çay süzməyiblər, məktəbdən gəliblər, sokları çəkilib, içiblər, yemək yeyib, stoldan durublar. Amma yaxşı oxuyublar dərslərini də, ancaq bunlar dərs oxumaqla məşğul olublar. İndi üçüncü qızım da, bir dənə hələ o çay da süzməyib. Natiqin maması gələndə dedim ki, heç nə eləyə bilmir də, yəni şərtimi şumda kəstim ki, birdən deyər ki, ay, onu mənə əvvəldən deyəydim falan-filan, dedim, nə çay süzə bilir, nə yemək pişir, nə paltar ütülür, bu alırsınızsa bunu kukula alırsınız. Maması da dedi ki, pişirəcək, yiyəcək, pişirməyəcək, ac qalacaq. Özü biləm. O da mənə qəşək cavab verdi. İndi də amma... Yəni, mən pişirən deyiləm. Sağ olun, yaxşı da. Amma indi, maşallah olsun mənim gözəlimə, 10 barmağında 10 marifət var. Evi də özü yığışdı, bütün elə yeməklər pişirsin ki,
bir günleri gəlin də. Çox sağ olun bu gözəl verilişə dəvət elədiniz bizi. Siz sağ olun. Vallahi çox verilişlərdə olmuşam. Bu boyda maşallah yeyib içmək vermirlər. Maşallah halaldır sizə. Qursanız olsun. Çox gözəl və pis öyrənəcəyik. İndi hamısını hansı verilişə gəlsə deyəcək yeyib içmək də təşkil edir. Mən pis öyrəndiyə. Hə, belə pis verdi şeylətdiniz bizi. Mən buradan fürsətdən istifadə edib bu Üçkünç Kubinka deyilən ərazidə, şəhərimizin gözəl məkanında, Kubinka ərazisində Üçkünç restoranının müdiriyyətinə, bütün kollektivinə öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Bir də sizin gözəl verilişə təşəkkür edirik. Təşəkkür edirik, Musa Məmin. Təşəkkür demişkən, əziz dəyərli tamaşaçılarımız, mən də bir təşəkkürüm var. Bax, bu geyimə görə şəxsən biz sizə təşəkkürümü bildirirəm. Xüsusən nəzərə çatdırırım ki, bax, mənim kimi topbuş, belə deyək də, qombul oğlanlar narahat olmur. Gedin biz sizə, biz sizə hər ölçüdə zövqlü və keyfiyyətli geyimlər əldə edə bilərsiniz. Biz sizə harada yerləşir Malakan bağının yanında, düz Fransa səfirinin düz yanında. Gözəl. Təşəkkür demişkən, bizim bir sponsorumuz da var, Dünya Estetik. Ona təşəkkür eləmək istəyirəm. Dünya Estetik Klinikasında xanımlar dermatologiya, dietologiya, kosmetologiya, yəni xanımlara uyğun nə varsa bütün xidmətlər göstərilir. Gedin, mən özüm şəxsən hər həftə gedirəm. Həftədə 2-3 dəfə yazılmışam artıq. Və milyonların belə deyək, səsinə mən də qoşuluram. Sizə təşəkkür edirəm. Yaxşı ki, varsınız. Yaxşı ki, varsınız. Siz mahallarınızda zövq alırıq, yaşayırıq. Elə böyümüş də sizin mahallarınızdan zövq alırıq. Bax, bu səhnədən heç vaxt əksik olmayın. Mən təşəkkür edirəm. Çox sağ olun. Var olasınız. Bütün Xəzər ailəsinə təşəkkürümüzü bildiririk ki, yəni bu cür gözəl verilişləri efirə verirlər və insanlar, tamaşaçılar, uzaq yerdən, yaxın yerdən, bütün Azərbaycanlılar buradan baxır, öpürük hamısını. Dünya Azərbaycanlılarını öpürük. Var olun. Və dostlar, gözəl bir ifa ilə biz üçlü ifa ilə, bəli, üçlü ifa ilə sizdən ayrılırıq. Gəlin həftə. Gələn həftə yenə də maraqlı qonaqlarımız olacaq. Ümumiyyətlə, bizdə qonaqlar həmişə sevilən qonaqlar olur, maraqlı qonaqlar olur. Gələn həftə də bizi izləyin. Baş sponsor Berkti. Xüsusi sponsorlar Predo Baby Azərbaycan. Final çayları. Sponsorlar bizim tarla mürəbbələri. Dünya Estetik Klinikası. Üç Künc restoranı təqdim etdi.